Ana, yıxılma, dik dayan. Nəfəsim birazdan dayanacaq. Bölük yoldaşlarım məni evə gətirəcəklər. Elə ki evə çatdım, məni bəş qucaqla. Bu son görüşümüzdür, ana. Ana, sən şəhid anasısan, dik dayan. Bu sözləri Tovuz istiqamətində gedən döyüşlərdə şəhid olmuş 18 yaşlı Xəyyam Daşdəmirov vəfat etməmişdən əvvəl yazmışdı. Şəhid anası Vüsalə Daşdəmirova oğlunu belə xatırlayır. Xəyyam çox mərd, hörmətçil uşaq idi. Ancaq yaxşı sədaları gəlirdi. Xəyalları çox idi. Özü də vətənpərvər idi. Özü istədi döyüşə getsin. Yaşı az idi. Amma özü çox böyük idi. Qoxmaz idi. Heç nədən qoxmurdu. Allah rəhmət eləsin.